şaxta oyunlarının finalı fanatların çoxunu məyus elədi. Hər kəs düşünür ki, 10 illik möhtəşəm epopeya bu cür minor notlarla bitməməli idi. Sual açıq qalır ki, filmin ssenaristləri bacarıqsızlıqdanmı bunu belə eləyiblər, yoxsa bilərəkdənmi? Açığı Game of Thrones komandasını naşılıqda ittiham eləmək üçün şir ürəyi yemək lazımdır. Mən isə hazırda pəhrizdə olduğum üçün ikinci varianta meyillənirəm. Ona görə də yadıma Coen qardaşlarının 2010-cu ildə çəkdikləri True Grit filmi düşür. Baxmayanlara məsləhət görürəm, hələlik isə söhbəti davam elətdirə bilmək üçün qısaca deyim ki, filmdə mövzu nədir? 14 yaşlı bir qız atasının qatilindən qisas almağı həyatının əsas mənasına çevirir. Bütün ömrü bunun üzərində qurulur. İstəyinə də çatır, amma sonra elə bir həyat başlayır ki, istər-istəməz soruşmağın gəlir, nə olsun? Bütün o fədakarlıqlar, çətinliklər, məqsədə doğru zülümlə atılan addımlar buna dəyirdimi? Əgər qəbul eləsək ki, taxt oyunlarının sonu naşılıqdan yox, bilərəkdən o cür düşünülüb, onda eyni fəlsəfəni burada da axtarmaq olar. Bütün o 10 illik epopeya ərzində keçilən yollar, personajların addım-addım inkişafı bunun üçün edimi? Taxtın uğrunda bütün bunlara dəyərdimi? Bu vacib sualdır. Çünki başqa bir sual da doğurur. Niyə belə oldu? Hadisələr harda bu cür sonluğu labüdləşdirən yanlış istiqamətə tərəf döndü? Bu suala cavab vermək üçün siyasətin ən vacib qanunlarından birini yada salmalıyıq. Oyunda tərəflər arasında balansın qorunması vacibdir. Balans pozulanda, tərəflərdən biri həddindən artıq güclənəndə həmin gücü idarə edə bilməmək problemi yaranır. Daha doğrusu, tarazlığın yoxluğundan qaynaqlanan güc başlayır öz sahibini idarə eləməyə. Məhz buna görə serialda 10 il demokratiyanın simvolu olan azadlıq cadısı, məzlumların pənahı Daenerys Targaryen sonda faktiki diktatora çevrildi. Siyasətdə hər bir figur yalnız nəzarətdə saxlanıla bildiyi qədər təhlükəsizdir. Ətrafındakılar ona nəzarət imkanlarını itirəndə isə təhlükəyə çevrilməyə başlayır. Ona görə, həqiqətən ağıllı siyasətçi çalışar ki, hətta balansı öz xeyrinə dəyişmək imkanı olanda belə tarazlığı pozmasın. Çünki bu halda tarazlığın pozulmasından narazı qalanlar mütləq ona qarşı birləşəcəklər. Taxt oyunlarının sujeti fantasy fabulasında inkişaf etsə də, orada proseslər real siyasətin qanunları əsasında baş verir. Jon Snow'un aqibəti onu göstərir ki, real siyasətdə idealistlərin axırı necə olur. İdealistlər özlərindən çox komandaları üçün təhlükəlidirlər, çünki siyasət onların yeri deyil. Taxt oyunlarını izləyənlərin çoxu axırıncı bölümü görəndən sonra 10 il bu seriala azərkeşlik etdiklərinə görə bir üzgünlük hissi keçirdilər. Hətta 8-ci sezonun yenidən çəkilməsi üçün petisiya da yaradılıb, artıq milyondan çox insan onu imzalayıb. Amma inanın, sadəcə bu dərsləri mənimsəmək üçün 10 il həmin seriala baxmağa dəyərdi. Çünki siyasətdə bəzən aydı görünsə də, əsas qaydaları bilməmək, əməl etməmək ən epik macəranın belə miskin sonluqla yekunlaşmasına gətirib çıxarda bilər. Necə ki, taxt oyunlarında oldu. Bunun özü də bir qaydadır.